Son hərəkət çox şən başlayır. Nəhayət, Çaykovskinin həyatdan həzz aldığını, xoşbəxt olduğunu və müsbət sonluq yazdığını düşünə bilərsiniz. Beethovenin 5-ci əsərinin uğursuz ilk hərəkətlərində zəfərə nail olması haqqında danışdıq. Burada Çaykovskinin 4-cüsünün zəfər çalan ilk uğursuz hərəkəti var. Məktublarında bunun sevincli olmadığını, başqalarının sevincinə baxdığını söyləyir. Deyə bilərsiniz ki, onların şən olması və onların sevinclərini görmək xoş deyil. Bu bizi birbaşa ikinci hissəyə, başlanğıcda nəfəsli alətlərin ifa edildiyi xalq mahnısına aparır. Bundan sonra ilk şən mövzu gəlir. Sonra növbəti şən hissəyə keçir, açılış üçün eyni olduğunu düşünürəm. Amma misalətlərin daha görkəmli rolu var. Yenə də Çaykovski bizi xalq mahnılarına qaytarır. Düdüklər ifa edir, sonra uğursuz şəkildə trombon və tuba aşağı registrdə ifadə edir. Skripkaları isə bu cür şiddətli tərzdə ifa edir. Bundan sonra xalq musiqisi ən yüngül şəkildə araya girir. Nəfəsli alətlər fortepiano ifa edir. Simlər sadəcə bu gözəl melodiyanı tamamlamaq üçün kiçik qısa notaları ifadə edir. Bu çox davam etmir. Dərhal bu son hərəkətin dramına qayıdırıq. Nəfəsli alətlərlə simlər arasında bir növ gözəl söhbət var. Beləliklə, simlər bir qamma ifa edir. Sonra nəfəs alətləridir. Onlar mübadilə edirlər. Edirlər və əvvələ qayıdırıq. Tam olaraq eyni materialdır. Bu, məni çox sevindirir. Bunun ikinci hissəsi olan simlər indi xalq mahnısını ifa edə bilir. O, böyüyür. Mis alətlər ifa edir. O, həyəcanlı olmağa davam edir. Sonra nə olacağını düşünürsünüz? Sonun möhtəşəm anı? Xeyr. Taliyə motivi geri qayıdır. O, əlamətdar bir şəkildə geri qayıdır. Bir çox insan bunu idarə edərkən taliyə motivini hazırlayır. Başqa sözlə desək, gecikdirir, yavaşladır. Məncə bu səhvdir. Məncə, Çaykovski bu qəzəbi, həyəcanı inşa edirdi. Sonra o, qəfildən xarakterini dəyişir və bu uğursuz taliyə motivi haqqında narahat olmağa başlayır.
Birinci hissədə olduğu kimi tali motivi getdikcə azalır, amma bu dəfə klarnet və fagotun ikinci mövzuya uzanması yerinə simlilər bu cür edirlər. Çox kədərlidir. Sonra bu karnaval başlayır. Düdüklər başlayır. Simlər və nəfəsli alətlər daxil olur. Yenidən düdüklər. İrəli geri gedir. Karnaval yaxınlaşır. Bütün materialı əvvəldən edirik. Əvvəldə də qeyd etdiyim kimi, çoxlu zil səsləri və bu əzəmətli simfoniyanın möhtəşəm sonluğu ilə gözəl sonluğa sahibdir.